Bakıda villada tutulmaq qızı sərxoş vəziyyətdə mahnı oxutaraq videosunu çəkən şəxs və ya şəxslərin tutulması barədə məlumat vermişdik. Nəsimi rayon polis idarəsi videodakı 3 qızı da saxlayaraq idarəyə aparıb. Mütəxəssislər bildirib ki, məlum videodakı qızların məsuliyyəti cəlb edilməsi qanunla nəzərdə tutulmur. Onlar bu hadisənin qurbanıdır və təhlükəsizlik məqsədi ilə bir müddət polisdə saxlanıla və daha sonra ailəsinə və ya saxlanacağa təhvil verilə bilər. Videonu çəkən və yayan şəxslər üçün isə cinayət məsuliyyəti nəzərdə tutulub. Belə ki, bu tip hadisələr cinayət məcəlləsinin 156-cı maddəsi ilə məsuliyyətə cəlb edilir. Şəxsi həyatın toxunulmazlığını pozma adlanan maddəyə əsasən videonu yayan şəxsləri 1000 manatdan 2000 manata qədər miqdarda cərimə və ya 240 saatdan 480 saata qədər ictimai işlər gözləyir. Məhkəmə bu insanlar barəsində bir ilədək müddətə islah işlər cəzasının verilməsinə də qərar verə bilər.